Arktisinin sahilləri qədim Tezis okeanının qalığı hesab edilən sahəcə ən iri dənizin suları ilə yuyulur. Tezis okeanının qalığı hesab edilən sahəcə ən iri dəniz Aralıq dənizidir. Aralıq dənizi də 3 qitənin sahillərini yuyur. Asiya, Avropa və Afrika. Deyir, qitə 3 işıqlanma qurşağında və 4 yarımkürədə yerləşir. Qitə olaraq dediyi üçün Avropanı çıxırıq. Çünki Avropa 2 işıqlanma qurşağında yerləşir. Afrika 3, Asiya 3. Alisovun iqlim təsnifatına əsasən bu qitə 7 iqlim qurşağında yerləşir. Asiyada 7-də yerləşir, Afrikada. Amma son həlledici cümlə sahillərini yuyan hər iki okean cavandır. Deməli, sahillərini iki okean yuyur və ikisi də cavandır. Asiyanın sahilləri 3 okean suları ilə yuyur, hətta 4 okean suları. 4 okean suları ilə yuyulur. Həm Atlantik, həm Hind, həm Sakit, həm də Şimal buzlu. İkisi qədim, ikisi cavan. Deməli, Asiya ola bilməz. Burada söhbət Afrika materikindən gedir. Afrika üçün uyğunluğu müəyyən etməliyik. Sahilləri 4 yarımkürədə yerləşən körfəzin suları ilə yuyulur. Yəni Qvineya körfəzinin suları ilə düzdür. İki okeanın daxili dənizinə çıxışı mövcuddur. Həm Qırmızı dənizə, həm də Aralıq dənizinə çıxışı var. Hind və Atlantik okeanlarının daxili dənizləridir. Şimal hissəsində səpələnən radiasiyanın kəmiyyəti böyükdür. Afrikanın şimalında böyük səhra yerləşir və burada düz radiasiyanın kəmiyyəti böyükdür. Şimal hissəsində cavan dağlar mövcuddur. Afrikanın şimalında cavan dağlar, Atlas dağları var. Şərq hissəsi materikdən ayrılır. Bəli, divergent sərhəd mövcuddur burada. Somali və Ərəbistan yarımadası materikdən ayrılır. Qərbində dünyanın ən uzun boğazı yerləşir. Qərbində yox, şərqində yerləşməlidir. Doğrudan doğrunu, yanlışdan isə yanlışları seçmək lazımdır. Yanlışdan yanlışları. Deməli 1, 2, 6 sualımızın doğru variantıdır. Növbəti bir sualımıza baxaq. Eyler-Venn diaqramına əsasən uyğunluğu müəyyən edin. Bax, belə Eyler-Venn diaqramı verəndə həmişə yadda Doğuştan. saxlayın ki, birinci ortaya baxmaq lazımdır. Bəli, orta xüsusiyyətə baxırıq. Mülayim iqlim qurşağında yerləşir. Qırmızı dəniz mülayimdə yerləşməz. Mərcan yerləşməz. Avstraliyanın şimal-şərq sahillərini yuyur. Ona görə olmaz. Bering dənizi subarktikdə yerləşir, ona görə olmaz. 3, 4, 6 qalır. İndi gəlin görək burada hansı cədvələ uyğun. İndi oxuyuruq 1. Yəni A uyğun gəlməlidir birinciyə. İki qitənin sahillərini yuyur. Şimal dəniz, Qara dəniz yoxsa Baltik dəniz? Təbii ki, Qara dəniz yazılacaq bura. 2-yə B yazılıb. Daxili dənizlə boğaz və kanal vasitəsilə birləşir. Təbii ki, bu şimal dənizdir. Çünki daxili dəniz olan Baltiklə Skagerrak, Kattegat və sair boğazlar və Kil kanalı vasitəsilə birləşir. Bu da doğru. Şixer tipli sahillərə rast gəlinir. Bu da 6-ya uyğun gələcək. Yəni Baltikə. 4, 3, 6. C bəndi doğru bənddir. Deyir, cənub qütbünə daha yaxın olan dənizləri seçin. Biz xəritdən istifadə edərək baxsaq, görərik ki, Ross və Oedel dənizləri qütbə doğru meyllənib, yəni yaxınlaşıb. Ona görə doğru cavab A bəndi olacaq.